sənədə görə həbs olunan bir qrup şəxs azadlığa buraxılır. Eləcə də dövlət sərhədi haqqında qanunun, pasportlar haqqında qanunun pozulma görə həbs olunan Aleksandr Lapşin azadlığa buraxılır. Eləcə də Mehman Əliyev bu gün azadlığa buraxılıbdır. Nə baş verir? Mehman Əliyev həbs qəti imkan tədbiri dəyişilib. Hələ azadlığa buraxıldığını söyləmək tam doğru deyil. Onu əvvəl onu deyim ki, Lapşin həbsdə çox qalacağı inandırıcı görünmürdü. Necə olsa Rusiya vətəndaşıdır və Rusiyadan gələn təzyiqlər və ola bilər xahişlərin müqabilində Lapşinin azadlıqda həbsdə çox qalacağı inandırıcı görünmürdü. Bunun ilk şərtisi elə ona verilən hökmlə bağlı oldu. Verilən ittihamların müqabilində kifayət qədər az iş aldı. Artıq burdan hiss olunurdu ki, bir qədər sonra Lapşin azadlığa çıxacaq. Özü də müraciət etmişdi. Digər məsələyə gəlincə isə bir qədər gözlənilməz, xüsusən əfsər əncamında 14 nəfər siyasi məhbusun adının olması gözlənilməz hal oldu. Əfsər əncamının ümumiyyətlə olacağı haqqında heç bir işarəti yox idi. Elə bir tarixi gün də deyil bugün. Sentyabrın 11-idir, nə bayramdır, nə əlamətlər bir hadisədir. Çox güman ki, bu qərbdən gələn təzyiqlərlə bağlıdır və bunun müqabilində Azərbaycanda siyasi məhbusların sayını heç olmasa bir 10% azaltmaq istəyi var. Mehman Əliyev həbsi göstərdi ki, proseslər göstərdi ki, hakimiyyətin və yaxud da hakimiyyətdə olan bir qrupun olduqca ciddi səhvi idi. Beynəlxalq reaksiyalar, beynəlxalq təpki bunu açıq-aşkar sübut etdi və ilk dəfə olaraq ciddi şəkildə Azərbaycana qarşı sanksiyalar gündəmə gəldi. Və təbii ki, hakimiyyət də bununla hesablaşmalı idi, bunun qarşısında nə etməli olduğunu düşünməli idi. Və bugün baş verən proseslər çox güman ki, həmin o təpkinin nəticəsidir və ən əsası ondan ibarətdir ki, bu xəbərləri eşidəndə mənim ağlıma gələn ilk fikir ondan ibarət oldu ki, deməli, beynəlxalq aləm prinsipiallıq göstərəndə siyasi məhbuslar məsələsində ciddi irəliləyişə nail olmaq mümkündür. Son vaxtda qərb mətbuatında Azərbaycan hakimiyyəti ilə bağlı bir-birindən kəskin yazılar yayılmaqdadır. Maraqlıdır, bu yazılar Azərbaycan imicində təsir göstərir. Azərbaycanın imici onsuz da çox da yüksək deyildi. Elə 2012-ci ildə Avropada Sabitlik Təşəbbüsü adlı təşkilatın küri diplomatiyası haqqında hesabatı var idi və bu hesabatda Azərbaycan hakimiyyətinin addımları Avropa strukturlarında, beynəlxalq qurumlarda səs qazanmaqdan ötürü imicini müsbət formalaşdırmaqdan ötürü atdığı addımlar əks olunmuşdu. Ondan əlavə xatırlayırsınız, az öncə, haradasa bir il öncə 48 milyardla bağlı bir skandal yarandı. Offshore-lara keçirilən vəsaitlə bağlı. Lakin əslində bu 48 milyard 3 milyard qədər effekt vermədi. Çünki burada sırf Azərbaycan hakimiyyətinin özünə aid olan bir məsələ Azərbaycandan çıxartdığı pullardan söhbət gedirdi. Amma bu dəfə bu 3 milyard artıq Avropa strukturlarının, orada işləyən, çalışan məmurların, Avropa Parlament deputatlarının satın alınmasından söhbət gedir. Bu artıq Avropanın özünə, dəyərlərinə birbaşa təhdiddir. Yəni, bir növ, bunu bir müqayisə eləsək, təxminən belə bir vəziyyət yaradan, elə bil, qonşuda bir nəfər narkotik satışı ilə məşğuldur. Digər qonşu isə bundan o qədər də narahat deyil. Hətta həmin insan pullu olduğuna görə, imkanı olduğuna görə daha hörmətçilik yanaşır, toyu olarsa yuxarı başda əyləşdirir. Amma bir gün məlum olur ki, narkotik satan insan artıq bunun oğluna narkotik satmağa başlayır, oğlunun həyatını zəhərləməyə başlayır. Və bu 3 milyarda olan təpki daha çox onunla bağlıdır ki, Avropa strukturlarını artıq çox eybəcər vəziyyətə, xəssə bir vəziyyətə salınmasından xəbər verir. Və bu skandal kifayət qədər ciddi skandaldır və mənə belə gəlir ki, bundan sonra Azərbaycan hakimiyyətinə hətta pul müqabilində belə özünə tərəfdaşı tapmaq kifayət qədər çətin olacaq. Çünki
heç kəs öz adının Azərbaycanla hallanmasını istəməyəcək. Və bunun mənfi cəhəti də ondan ibarətdir ki, Azərbaycanın milli maraqları hansı qurumda müzakirə olunarsa, tutalım ərazi bütövlüyü məsələsi, bu zamanda Azərbaycanın yaranmış vəziyyət Azərbaycanın ziyanına işləyəcək. Yadıcı və dünənləri sosial mediada müzakirə olan məsələrdən biri də Odessa vilayətindən keçmiş qubernatora Mixail Saakashvili Ukrayna arasında daxil olması oldu. Nə baş verir Ukraynada? Bir qədər çətindir söyləmək. Ukrayna həddindən artıq mürəkkəb proseslər gedib. Əvvəla Saakashvili ilə bağlı bir fikrimi bildirmək istəyirəm ki, mənim yanaşmama görə bir ölkənin prezidenti olmuş şəxsin, o dövlətin simvolu, təmsilçisi olmuş bir şəxsin sonradan digər dövlətdə qubernator işləməsi kimi bir faktda mənim öz münasibətim çox da yaxşı deyil. Mən belə gəlir ki, bir ölkənin prezidenti olmuş şəxs sonra gedib başqa bir ölkədə ikinci, üçüncü dərəcəli bir vəzifə tutmamalıdır. Lakin artıq bu baş verib, keçmişdə qalıb, sonradan Poroshenko ona vətəndaşlıq verdi, sonra vətəndaşlığını ləğv elədi. Bu da Ukraynada ciddi bir fikir ayrılığının, ciddi siyasi böhranın olduğunun nəticəsidir, göstəricisidir. Söyləmək, mən indi hal-hazırda çətinlik çəkirəm söyləməyə ki, bu proses haradan gedəcək, dövlət Ukrayna hakimiyyəti bunun qarşısını ala biləcəyimi, alacaqsa necə alacaq. Amma hər halda ciddi bir hadisələrdir və izləmək maraqlıdır. Sentyabrın sonunda Azərbaycan və Avropa İttifaqı arasında sadəcə tərəfdaşlıq sadəcə üzrə yeni danışıqları gözlənir. Sizin bu danışıqların gözləntiniz nədir? Bir yandan güman etmək olar ki, əgər danışıqlar gözlənilirsə, ola bilər ortada artıq müəyyən ilkin razılaşmalar var və Azərbaycanın Avropa İttifaqına doğru müəyyən bir yaxınlaşması ola bilər. Digər tərəfdən məlumdur ki, Rusiya amili Azərbaycan hakimiyyətini həmişə çəkindirən bir amildir. Hətta bəzi hallarda Ermənistan Rusiyadan daha çox asılı olmasına baxmayaraq, bu məsələlərdə Ermənistanın daha müstəqil davrandığının şahid olmuşuq. Məsələn, Riqada sammit keçiriləndə Ermənistan orada iştirak etmişdi, Azərbaycan isə iştirak etməmişdi. Və yaxud NATO-nun təlimləri keçirilir, Ermənistan orada iştirak edir, Azərbaycan isə iştirak etmir. Halbuki Ermənistanın Rusiya ilə siyasi və hərbi ittifaqı qat-qat daha yüksək səviyyədədir bizə baxanda. Azərbaycan hakimiyyəti çox ürkək davranıqdır Rusiyanın bu təpkilərinə qarşı. O səbəbdən də söyləmək bir qədər çətindir. Ciddi bir irəliləyiş olacaq və yaxud da bir kosmetik. Ümid edək ki, daha yaxşı olacaq. Çünki Azərbaycanın normal inkişaf yolu Avropa inteqrasiyadan, Avropa strukturları ilə daha yaxın əməkdaşlıqdan keçir. Regionlara sosial-iqtisadi inkişafla bağlı 3-cü dövlət proqramı gəlinə başa çatır. Bu proqramı icrasınıza dəyərləndirirsiniz? Bir neçə mənim məqalələrim olub bununla bağlı. Regionların inkişafı nə demək olar? Bir çox müəssisələr açılıb, lentlər kəsilib, lakin bir neçə aydan sonra, ən yaxşı halda 1-2 ildən sonra müəssisələr öz fəaliyyətlərini dayandırıblar. Bəzi müəssisələr var idi, tutalım, Şamaxıda televizor zavodu açılmışdı, Mingəçevirdə kompüter zavodu açılmışdı. Bu layihələr sırf dövlət sifarişi əsasında fəaliyyət göstərdi bir neçə il. Yəni, məktəblər ancaq Mingəçevir kompüterlərindən təmin olundu. Dövlət idarələrinə satıldı Şamaxı televizorları və bu da artıq məhdud bir bazardır. O bazar doyandan sonra həmin müəssisələr artıq fəaliyyət göstərə bilmədilər. Digər regionlarda da, Lənkəranda tikiş fabrika açılıb cəmi 5-6 ay fəaliyyət göstərdi, ondan sonra fəaliyyətini dayandırdı. Heç bir ciddi uğurdan danışmaq olmaz, xüsusən də o 3 proqram çərçivəsində xərclənən milyardlarla pulun müqabilində nəticələr həddindən artıq aşağıdır. Bugün Azərbaycan büdcəsinə
bir regionlardan daxil olan vəsait ümumi daxil olmaların 4-5%-dən artığını təşkil etmir. Sadəcə bu rəqəm Azərbaycanda regionlarda iqtisadi həyatın nə qədər azınacaqlı olduğunu, bu qədər xərclənən kapital qoyuluşlarının müqabilində heç bir effekt vermədiyinin göstəricisidir. Bir çox hallarda da o sosial iqtisadi layihələrə xərclənən pullar ümumiyyətlə yol çəkilişi, nə bilim, Heydər Əliyev adına muzeylərin açılması, parkların açılması, belə-belə heykəlin qoyulması belə hallara xərclənir və təbiidir ki, onun da heç bir effekti, heç bir rentabilliyi olmur. Qeyri-neft məhsullarının ixracının stimullaşdırılması üçün hansı tədbirlər görülməlidir? Əslində, mən iqtisadçı deyiləm, lakin öz müşahidələrimi bölüşə bilərəm ki, hakimiyyətin müdaxiləsi əslində bu sahəyə daha ziyan vurur, nəinki xeyir gətirir. Son bir ildə pambıqçılığın inkişafı ilə bağlı həvəsləndirici və hətta məcbur edici tədbirlərin görülməsinə şahidiyik. Nəticə, bugün müşahidə etdiyimiz nəticə ondan ibarətdir ki, Azərbaycanda nisbətən daha çox ayaq üstə qalan və ölkənin tələbatını ödəyən sahə olan heyvandarlığa ciddi zərbə yaranıb. Heyvanların bəslənməsi üçün yem məhsullarının əkilməsi ilə bağlı problem yaranıb, çünki sahələr hamısı pambıq əkilir. Və bu da ona gətirib çıxaracaq ki, güya pambıqdan əldə etdiyimiz valyutanı biz əslində daha çox ət məhsullarının, xaricdən ət məhsullarının alınmasına sərf edəcəyik. Buna görə də mən hökumətin hansısa bir sahəyə prioritet verməsinin hətta məcbur edici xarakterli göstərişlər verməsinin tamamilə əleyhinəyəm. İnsanlara daha çox azadlıq vermək lazımdır və heç kəs öz qazancını fermer qədər hesablaya bilməz. Fermerlər öz qazancılarını, öz gəlirlərini daha yaxşı bilirlər və daha təcrübə topladıqdan sonra da daha çox inkişafa nail olacaqlar və onlara sərbəstlik verəndə ölkəyə daha çox da valyuta gətirəcəklər. Yadigarlar qarşıdan prezident seçkisi gəlir, parti olaraq hazırlaşırsınız seçkiyə? Təbii, indiki dövrdə hələ ki, tam vüsət aldığını, hazırlığın vüsət aldığını söyləmək olmaz. Amma ümumiyyətlə, təbii, müəyyən tədbirlər görülür, müəyyən planlar işlənib, hazırlanır. Və düzdə, həmişə Azərbaycanda bir seçkilər yaxınlaşanda mövzulardan biri də seçkilərdə iştirak edib etməmək olur. Mən həmişə seçkilərdə iştirak etməyin tərəfdarı olmuşam və hesab etmişəm ki, seçki kampaniyasının yaratdığı məhdud imkanlardan da istifadə edib xalqla daha çox təmasa getmək, xalqa öz fikirlərimizi çatdırmaq vacibdir. Ona görə də yəqin ki, seçkidə iştirak etməyin tərəfdarıyam və bu müzakirələr təbii tək müsavat partiyasında yox, müxalifət daxilində müzakirə olunacaq və bir ortaq nəticəyə gəlinəcək. Yadigar müsahibimiz, təşəkkür edirik. Çox sağ olun. Buyurun, sağ olun.